İki il əvvəl Azərbaycanda siyasi partiyalar haqqında qanun qəbul olundu. Ümid elədik ki, sayı 60-a çatan partiyalar özlərinin zəif olduqlarını, hazırlıqsız olduqlarını, heç bir potensiala, gücə sahib olmadıqlarını anlayacaqlar və birləşməyə daha güclü partiyalar ortaya çıxartmağa çalışacaqlar. Ancaq çox təəssüf ki, özündən müştəbi siyasi partiya liderləri birləşmək istəyən mənim partiyama gəlsin kimi bəyanatlar verdi və birləşən olmadı. Bundan sonra az çox reallıq hissi olan, az çox vicdanı olan siyasətçilər və onların rəhbərlik etdikləri siyasi partiyalar siyasət meydanından çəkilmək və ləğv olunmaq barədə qərar qəbul etdilər. 26 partiya siyasi meydanda qaldı. Hərçənd ki, onların çoxu da bu meydanda qalmaq haqqına malik deyildi. 5000 üzv tələbini yerinə yetirmək iqtidarında deyildi bu partiyalar. Və həmin o siyahlar təqdim etmək dövründə özləri də başa düşdülər ki, onların o qədər üzvü yoxdur və xalqın böyük əksəriyyəti bu adamları tanımır. Bir təhər qeydiyyatdan keçdilər. Düşünmək olardı ki, yaranmış vəziyyətdən, üzvləşdikləri çətinliklərdən nəticə çıxardacaqlar və xalqın onları daha yaxından tanınması üçün nəsə etməyə çalışacaqlar. Yəni, debatlarda iştirak eləmək, müxtəlif məsələlər barədə çıxış eləmək və xalqın onları tanıması üçün digər vasitələrdən istifadə etmək. Görüşlərə getmək, insanların qayğıları, problemləri ilə maraqlanmaq və s. Ancaq bir sıra partiyalar bunu da eləmədilər. Özünə vurğun, özünü dünya lideri sayanlar əllərini ağdan qarıya vurmadılar, debatlarda iştirak eləmədilər, xalqın qabağına çıxmadılar və parlament seçkilərində birdən-birə ortaya çıxıb mən deputat olmaq istəyirəm dedilər. Ancaq əvvəlcə şikayət elədilər ki, 450 imzanı yığa bilmirik. Çünki yeni binalarda qapılar bağlıdır. 50 min seçicinin olduğu dairədə namizədliyini irəli sürdüyünü elan edən partiya sədri şikayət edir ki, mən 450 imzanı yığa bilmirəm. Ancaq seçkini udmaq istəyir. Və sonradan təbiidir ki, bu cür adamlar parlament seçkilərində də layiq olduqları səs aldılar. Azı günahı özlərində görmədilər. Seçilməmələrinin günahını özlərindən başqa hamı da axtardılar. Bax, belələrindən biri Real Partiyasının sədri İlqar Məmmədov üzünü xalqa tutub görün nə dedi. Bu 55 səhifəli şikayət ərizəmizdir. Dairə Seçki Komissiyasına aktlarla və digər sənədlərlə birlikdə seçki pozuntuları haqqında. Bu da onun daxilində olan, onun tərkib hissəsi olan 19 video faylı özündə daşıyan elektron yaddaş qurğusu, bildiyiniz flash card. Seçki məntəqələrindəki pozunluqlarla bağlı 19 video əlimizdə var deyir. Görəsən, son 4-5 ildə 19 dəfə çıxış eləyibmi? Və onun 19 video çıxışı varmı? Debatı demirəm. Demək olar ki, debatlarda iştirak eləmir. Heç vaxt, heç kimdən üz-üzə gəlməyə cəsarət eləmir. Özünə vurğunluq o dərəcədədir ki, hesab edir ki, Respublikada onun debata çıxacağı siyasətçi yoxdur. Ancaq heç olmazsa tək çıxış elə. Çıxış elə, danış.
o məsələlər ki, qaldırmaq istəyirsən parlamentdə, seçkilərə bir il, iki il qalmış da de bunları. Bu məsələləri qaldır və xalq da səni tanısın. Xalq siyasətçini nə cür tanıya bilər? Yalnız onun çıxışlarından, onun insanlarla davranışından, insanlarla görüşməyə can atmasından, insanların problemlərindən maraqlanmasından tanıyar xalq siyasətçini. Xalq arasında gəzən rəvayətlərdən, nağıllardan tanımaz axı. Buna görə dəyər verməz siyasətçiyə. Oca sən də çıxış eləmirsən. Sən də ekranlara çıxmaq istəmirsən. Və sonra da seçki dövründə çıxıb xırda videolar qoyursan internetə. Hesab edirsən ki, o videolara baxan xalq o qədər heyran olmalıdır ki, dərhal gedib sənə səs verməlidir. Üstəlik, xalqla keçmiş prezident ədasından görüşürsən. Bir böyük dövlət adamı, uzun illər Azərbaycana rəhbərlik eləmiş bir insan elə bil ki, qayıdıb və zəhmətkəş xalqla görüşür. Xalq tanımır səni. Xalq səni görmür, baxı. Bu əda, bu özünə vurğunluq, bu özünə heyranlıq hardan yaranıb? Bir insan öz-özünə sual verməzmi ki, mən nə eləmişəm axı? Mən nə vaxt bir iş gördüm ki, bu əda ilə çıxıram xalqın qarşısına? Və o videolara bir qulaq asar adam. Bir dediklərinə qulaq asar. Vergilər məcəlləsi dəyişdirilməlidir, sıfırdan yazılmalıdır deyirsən. Yazın da. Yazın da, niyə yazmırsınız? Bir təmsilçiniz var. İkinci olsa nə dəyişəsidir? Tutaq ki, Elçin Qədirli var idi. İlqar Məmmədov da seçildi. Ondan sonra nə dəyişəcək? Kim yazacaq həmin o seçki məcəlləsini? Yox demək məcəlləsini kim? Yenə də siz yazmalısınız. Bir nəfər kifayət eləmirmi? Yazın, verin, təqdim eləsin. Respublikaçı Alternativ Partiyası 1 sentyabr parlament seçkilərinə hazırladığı platformanın bir hissəsi kimi sənədsiz evlərin sahiblərinə mülkiyyət haqqı tanınmalıdır. 22 sayılı Nəsimi Yasamal Seçki Dairəsi üzrə Respublikaçı Alternativ Partiyasının namizədi mən İlqar Məmmədov. Bir şey anladınız mı? Cəmi bir cümlə deyir. Çox güman ki, uzun müddət əzbərləyib. Ancaq o cümlə Azərbaycan dilindədir mi? O cümlənin başından ayağı bir-birinə uyğun gəlir mi? Respublikaçı Alternativ Partiyası 1 sentyabr parlament seçkilərinə hazırladığı platformanın bir hissəsi kimi sənədsiz evlərin sahiblərinə mülkiyyət haqqı tanınmalıdır. 22 sayılı Nəsimi Yasamal Seçki Dairəsi üzrə Respublikaçı Alternativ Partiyasının namizədi mən İlqar Məmmədov. İnsan tutaq ki, çəkiliş zamanı belə səhvlərə yol verə bilər. Bu, təbii bir şeydir. Sonra bir qulaq asmır mı bu adamlar? Yaxud o real partiyasında Azərbaycan dilini bilən bir adam var mı? Qulaq asanda desin ki, kişi belə danışmazlar axı, bu Azərbaycan dili deyil. Azərbaycan dilində belə cümlə qurmaq olmaz axı. Ya özü qulaq asanda adam başa düşməzmi ki, bu cümlə qüsurudur və bunu dəyişmək lazımdır. Nə özü bunu başa düşüb, nə o qərargahda o partiyanın özünü böyük elan eləyən partiyanın qərargahında Azərbaycan dilini bilən bir adam olub ki, götürsün və onu təzdən çəksin. Desin ki, o əzbərlədiyin cümləni dəqiqləşdir və düz danış. Və nəhayət, seçkilərdən əvvəl İlqar Məmmədov bəyan edir ki, əgər parlamentə seçilməsəm, publik siyasətdən gedəcəyəm. Düzü qulaq astım onu bəyanına və düşündüm ki, İlqar Məmmədov publik siyasətdən nə vaxt oldu ki, indi də getsin? Nə vaxt gördü onu? Nə vaxt xalq gördü onu? Elə görmədiyinə görə də
o qədər səs verdi.